Salam əziz kanal izləyicilərimiz. Bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzilimiz yerləşir Xırdalan şəhərində, Afbaq yaşayış kompleksində. Hal-hazırda mənzilin dəhlizindəyəm. Mənzilimiz çox yüksək keyfiyyətlə təmir olunmuş mənzildir. Şəxsi istifadə üçün təmir olunub. Bütün materiallar, yəni evin təmirinə istifadə olunan bütün materiallar hamısı bahalıdır, keyfiyyətlidir. Mənzilimiz 2 otaqdan ibarət, 2 otaqdan 3 otağa düzəlmədir. Ümumi sahəsi 68 kvadrat metrdir. Gördüyünüz kimi belə bir dəhlizi var mənzilimizin. İstipol olunub. Bura mənzilimizin yataq otağıdır. Mənzilimiz tam yaşayışlı binada yerləşir. Yəni binada bütün kommunallar mövcuddur, işlək vəziyyətdədir. Bura ikinci yataq otağı, yəni uşaq yataq otağıdır. Mənzilimiz Afbaq yaşayış kompleksinin içərisindədir, yəni parka çox yaxın ərazidə yerləşir. Ümumi sahəsi bir daha qeyd edirəm, 68 kvadrat metrdir. Keçək mənzilin qonaq otağına. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi çox səliqəli təmir olunmuş mənzildir. Belə kuxna studiya olunub. Qonaq otağından eyvana çıxışdır. Mənzildə kombi sistemi var, yəni işlək vəziyyətdədir. Keçək mənzilin sanitar qoşağı ilə sizə tanış edim. Bura mənzilimizin sanitar qovşağıdır. Bütün materiallar, yəni evdə bütün materiallar hamısı bir daha qeyd edirəm, yüksək səviyyəlidir, yəni bahalı materiallardır. Şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Bir daha qeyd edirəm, mənzilimiz 68 kvadrat metrdir. 6 mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Ümumi sahəsi 68 kvadrat metrdir. 3 otağa düzəlmədir. Mənzilin satış qiyməti 85.000 manatdan satışa çıxıb. Mənzildə kombi, mətbəx mebeli, kondisioner qalacaq. Videomuza baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin də əlinizdə satılası mənzilləriniz, evləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərik. Diqqətinizə görə öncədən təşəkkür edirəm. Sağ olun.